Salamlayıram hər kəsi, bütün inkubator həvəskarlarını, bütün təsərrüfat sahiblərini. Demək, yenə inkubatorumuzu yığmışıq. Daha doğrusu çıxış aparatıdır. Bu yaxınlarda Masallıya aparmışdıq. 5000-lik inkubator aparmışdıq Masallı Mahmudovar kəndinə. Videoda videosunu paylaşmışam. İndi isə onun çıxış aparatıdır. Demişdim yığılır, inşallah bax hazırdır. Göstərirəm, bax. Ha, görürsünüz. 5000-lik inkubatorun çıxış aparatı. 5000-lik inkubatorun çıxış aparatı. Görürsünüz necə qəşəng səliqəli yığılıb. Hər bir şey qaydasında, gözəl, standart, hər bir şey standart bax. Görürsünüz standart latoklar, hər bir hamısı ha bax, hər bir şey. Standart. Yəni standartdan kənar heç nə yoxdur burada. Standartdan kənar heç nə yoxdur. Nə lazımdırsa buradadır. Özdə latoklar, buna baxın. Limuzindir bir dənə, limuzin. Görürsünüz nə böyükdür. Hələ yarısı içəridədir. Demək qardaş 5000 inkubator vuracaq yumurtasını, bu da çıxış aparatı, çıxışını eləyəcək və gələcəkdə artıracaq. Yəni 5000-liyin çıxış aparatı bir dənə 5000-liyə getmir ha. O 5 dənə 5000-lik belə alıb qoysa ora, daha ki 6-sını belə alıb qoysa ora, yəni ki 30 min. 6 dənə 5000-lik qoysa ora, bu onu ödəyir. Bu onu ödəyir. Polnusdur. Bu iş budur. İş görmək istəsənsə belə görəsən. Bu da bizim bax əlaqə nömrələrimiz. Əlaqə nömrələrimizi götürün. Xahiş edirəm, hər bir halda zəng vurun. Zəng vurun. Mən göstərirəm bunu. Deyirlər əlaqə nömrəsi yoxdur axı. Bax burada yazılıbdır. Görürsüz? Bax 2 dənə nömrə var. Əlaqə saxlayın. İnternetdə vaxt yoxdur. Hələ saat gör neçədir? Uje 10-dur, 10, 11-ə işləyir, mən hələ işləyirəm. Yəni ki, zəng vurun. Zəng vurun. Saylar çoxdur, tutumlar çoxdur, müəyyən ölçülər var. Mən hamısını bir-bir orada deyə bilmirəm axı. Əlaqə saxlayın. Nə lazımdırsa deyin. Sroçni işiniz var. Bütün günü 24 saat nömrəm aktivdir. Zəng vura bilərsiniz. Amma belə başqa vaxt, başqa şeylər üçün əlaqə saxlayın. Müəyyən vaxtlarda nə lazımdırsa mən sizə hamısını bir-bir izah eləyim rahat şəkildə. Bu da bizim gördüyümüz iş. Yəni bizim işimiz göz qabağındadır. Yəni Azərbaycanda bizim gördüyümüz iş 7K-dır. Yəni ondan o izası yoxdur. 7K. Bir nömrə bizim işlərdir. Vəsə. Mənim gördüyüm işlər bax bu qızıl əllərlə düzəltdiyim bax bu aparatlar, bu inkubatorlar Azərbaycanda 7K-dır. Bax keçən videoda dedim, yenə deyirəm. Möhür vurulub, peçat, lang. 13 il, 14 ildir. Bu mənim üçün oyuncaqdır. Belə eləyirəm düzəlir, vəsə. Oyuncaqdır. Bax bu mənim üçün oyuncaqdır. Bu bir həftəyə başa gəlib mənə. Hələ oynaya-oynaya. Zakazlarımız da çoxdur. Yəni burada baxın, burada da bir dənə 4000 hinduşka yumurtası tutumlu inkubatordur yığırıq. İnşallah bunu da tezliklə və bunun deməli çıxış aparatı da olacaq. Bax bu da latoklarıdır. Bu günləri skladdan gətirmişəm. Bu da bunun yumurta qablarıdır. İnşallah Allahın köməyi yığıldıqca paylaşacağam. Və bir 10 gün bundan qabaq paylaşmışdım. Yeni bir inkubatorumuz gəlir, peçat. Yeni bir dənə qəşəng inkubatorumuz gəlir. Səviyyədir da bir dənə inşallah. Düzdür, bizim inkubatorların hamısı superdir. Bu isə superin superidir. İnşallah onu da paylaşacağam, baxarsınız. Bax yenə göstərirəm əlaqə nömrələrimizi. İnşallah inkubatorumuzun çıxış aparatımız inşallah Mahmudovar kəndinə gedir Masallının 5000-lik aparatı göndərmişik. Bu da çıxış aparatı inşallah yükləyəcəyik maşını axşam yola salacağıq. Allah xeyrin versin kimə də arzusundadırsa əlaqə saxlayın. Gəl Nadir Ustanın yanına belə gözəl inkubatorlar yığaq. Bizdə bütün detallar tam zavodskoy, orijinal, standartlara uyğun hər bir şey yəni yerindədir. Başqa heç nə yoxdur. Bu da belə gözəl çıxış aparatı. İnkubatorun çıxış aparatı. Çox adam deyir çıxış aparatı nədir, nədir? Kim bilmirsə əlaqə saxlasın.